Mart ayı magnet qasırğalarının müşahidə olunduğu aydır və bu dəfə də istisna olmayacaq. Mütəxəssislərin fikrincə, martın sonunda güclü geomagnet qasırğası gözlənilir. Ən böyük qasırğanın martın 26-sında baş verəcəyi və ayın 27-si daxil olmaqla davam edəcəyi proqnozlaşdırılır. Martın 25-i geomagnet sahəsinin sakit və K indeks üzrə ikinci səviyyə uyğun olacağı gözlənilir. Lakin vəziyyət martın 26-sında da dəyişəcək. Güclü günəş alovlarının K indeksi üzrə 7-ci səviyyəyə çatacağı gözlənilir. Martın 27-sində dalğalanmaların dinamikası yüksək səviyyədə davam edəcək. Yalnız martın 28-nə dək maqnet qasırğaları səngiyəcək, geomaqnet aktivliyi isə aşağı düşəcək. Meteohəssas insanlar maqnet qasırğaları zamanı diskomfort hiss edə bilərlər və buna görə də bütün ehtiyat tədbirlərinin əvvəlcədən görülməsi tövsiyə olunur. Belə dövrlərdə küçədə uzun müddət qalmamaq və intensiv fiziki fəaliyyətlə məşğul olmamaq daha yaxşıdır. Ən həssas insanlar və ürək-damar sistemində problemi olanlar bu günlərdə daha çox dincəlməli, mümkünsə hər hansı işdən, o cümlədən zehni işdən çəkinməlidir. Bu günlərdə bir gün istirahat etmək daha yaxşıdır. Həmçinin qadjetlardan və müxtəlif texniki cihazlardan, o cümlədən telefonlardan istifadə vaxtını məhdudlaşdırmaq tövsiyə olunur.